Hər kəsə salam, kanalımıza və yeni videomuza xoş gəldiniz. Xəbər verdiyimiz kimi meyxanası Pərviz Bülbülə oğluna kiçik toy edib. Kiçik toya qatılan müğənni Rəqsanə İsmailova məclisdə Samir Piriyevlə bir araya gəlib. Həmin video görüntüləri biz də sizlərə təqdim edirik. Siz də videomuzu bəyənməyi, like etməyi, kanalımıza abunə olmağı, videomuzu paylaşmağı unutmayın. Gözdə gözdə çəkilik də. Tezənə görüşdük. Bəs bilmirdiniz ya, mediadan uzaq gəzəndə axırı belə olacaq. Hə, yaxşı.